İsmaillıda yangın olub. Yangın rayonun İvanovka kənd sakini 1978-ci il təvəllüdlü Həsənov Emin Həsənoğluna məxsus yaşayış evində baş verib. İmumi sahəsi 130 kvadrat metr olan bir mərtəbəli kürsülü 3 otaqlı evin 2 otağının yanar konstruksiyaları və ev əşyaları 106 kvadrat metr sahədə yanıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə hissəsinin 2 yangın söndürən maşını və 11 nəfər əməkdaşı cəlb olunub. Evin qalan hissəsi yanğından mühafizə edilib. Yanğın səhər saat 8-də söndürülüb. Evdə yaşayış olmadığından heç kəs xəsarət almayıb. Evdə yaşayış olmadığından xəsarət alan da olmayıb. Yanğın barədə qonşular xəbər verib. Hələlik yanğının səbəbləri məlum deyil. Faktla bağlı araşdırma aparılır.